18. Əllazīllazīna -ləzi, əl cəmdir. Demiş o da əfət. Əllazī təkdir. Təqbalı o insandır ki o bir şəxs ki o kimsə ki yu'tī Allah yolunda mallarını infaq edirlər, əta etmək. Ta ki mal və özlərini təmizləsinlər. Təqbalı kimdir o insan da ki yu'tī təqətdir, verir, mal elə maldır. Hər hansı mal, insan malı var. Pul var, evdə məsələn evinə bir qidası var, geyimi var, məsəl lazım olan bir əşyası var, cehiz var. O hamısı maldır. Pul hamısı. Nəki insan ona verir başqasına. Hamısı maldır. Təqbal o insandakı yuti əta edir, verir. Baxın orda yuti muzari denirlər muzari, yəni ki indi və gələcək zaman bu hər tövrə edir. Təqvalı insana nə verir? Nəyi verir? Məl, hələ maldır. Hu o. O malı, yəni öz malını verir. Yə təzəkə. Yə təzəkə oxumuşuq biz dəfələrlə. Təzkiyə. Hətta o, əvvəl kitab vardı, nəfsin təzkiyəsi. Bəlkə oxumuşuz, biz vaxt o dərs keçirdik tələbələrə, özümüz də dərs almışıq vaxtla onu. Mən oxumuşam onun farsçasını. E, 90 6 dəfsəndizdən də on dəst almışam ustadlarla alimlərdən. Nəfsinin təzkiyəsi qəşən bir ki, əxlaq kitabıdır həqiqətən də. Zəkaf nədir? Təmiz zəmnəş. Və oxumuşuq biz e, Şəm surəsinin 9-cu ayəsini. Qad əfləhəm həqatan izat taqtiməm. O, sanki zəkkə öz nəfsini təmizləsə. Məsəl olmuşdu. Demiş ki, necə bir dənə bir gül idi və hətta bir e, ağacı, o ağacın və gün ətrafında çöl çox çossun zəbil deyə o tələf olur. İnsan onu niyə təmizliyir? Hamızın hətdən gül vur, hamımızsa mənə qarşı gülü xoşlayırıq. İmruz olsun, iliyə hədiyyə verə, hədiyyə ala. O gül ətraf biz nə üçün təmiz rəzizdər? Onlar dolaşığı olur, qoymur gül ağaz inşaf eləməyə. Onun təmizliyidir. Bax buna deyə elə təmizlik, təzkiyə, zəkat eləmək. Malımızın da təmizliyi olmalıdır ki, Allah bizə artırsın. Xana Fatimələ Əli Həsən vurur ki, zəkat verməklik səbəb olduğu insan mal artsın. Əlimin də zəkaçı var. İnsan var bilir gözəl ilmi var. Amma başa salma problemi var. İzahlaya bilmir. Niyə? Əlmin zəkaçı ya az verib, yoxsa ümmətlə dünyavi görüşü, təcrübəsi çox azdır. Və alaykumussalam eybi. İnsan danışdıqca, bax mən dəfən sizə deyirəm, ürəyim ağrıyır. Nə ürəyim, nə rahat olan bu mövzadır ki, siz danışasız. Danışacaqla. Danışmasa danışacaqlar. Danışmasan, izahla bilməyəcəksən. Yadından çıxacaq. Yadından çıxmasın deyə və batil inanclar, danışılar olmasın deyə və sənin elimin artsın deyə xərcləməlisən. Elmini, nə təsəkcə, xərcləmək. Bəqərədə ayəmiz var da, təqvallardan danışır əvvəlində. Kim təqva insanlarla namaz qılanlar, qeybə imanı olanlar və infaq edənlər, yaymam Sadiq eləstan soruşluar ki, axı mənim malım yoxdur, infaq edim. İmam deyir ki, elmim var, didim var. Dedi onu xərclə. Nosu sən pulun yoxdur, malın yoxdur. Elmim var, elmimdən xərclə, cəmiətə başa sağ, öz iqtisası üçün üzrə. Halsa hə mütəxəssissən, ondan danış cəmiətə, çat cəmat maariflənsin. Xərzəməlisiz əzizlər. Xərclər artsın. Həcəməsəz, eviniz artmayacaq. 3 il, 5 il olacaq, istər onlan, istər canlı, olacaq, o lində də dəstlə olsa siz onlayn istə, canlıla belə dərslə də olun, müşahidə edin. Nə yaldızan çıxır, susun, danışmırsınız. Danışmalasan. Əlləzi təqval o insandır ki, yu'tī virir maləhu malını yə təzəkkə. Allah yolunda öz malını niyə verir? Malın infaqı da ta ki mal və özlərinin təməzzəsinlər. Malı nə üçün verir bu adam? Malı ver Allah yolunda. Hə, niyə verdi? Yetəzəqqə onun niyyətini bildirir, hədəfini təmizlənməsi üçün. Yəni xalis niyyət deməkdir. Niyyətini təmizləyir. Mən məsələn əl atsəm olun ona buna əl atdım ki, mən məsələnsin ağa filan, kəs filan adam hallansın. Onda niyyət xalis olmayacaq. Dil vermərlik yaxşıdır. Əməllər yaxşıdır, əməllər çox da önəmli deyil, şərt deyil. Şərt nədir? Niyyətin təmizliyi. Niyyət saftdsa, o əhsan qəbuldur. Niyyət saft deyilsə, o əhsan qəbul deyil. Burda qəbuldur, hamısı hörmət eləyəcək, əlini öpəcəylər, ikiyəsan görüşəcəylər. Amma Allah təhəccüdün qəbul olmayacaq. Niyə? Çünki niyyət zayıdı. Dil niyyət nə deməkdir? Fulan ubara laşır ki, Ədəslərimiz var, aləmlərimiz var, əxlaq dərslərimiz var. Kimlək iştirak edir bizim dərsdə və ya digər dərsliklərdə Allah şau hamımızın məlumatı var niyyət barəsində. Bir də nə hədis sim kifayət deyil nə niyyət haqqında. Qiyamət günündə insan deyəcək Allah mən bu qədər iş görmüşəm, zəhmət çəkmişəm, bunu etmişəm, bunu etmişəm. Bax bu arada mənim mükafatımın müəyyən miqdarı var, müəyyən miqdarı yoxdur. Mükafatlamamışam mən belə bir Mən çox burada qiymət verilməyib. Allah deyək ki, nə ki mənə xatir iş görməsən, mən onu sənə verdim. Nə ki iş görməsən, səni falan kəsslər bəyənsin, ged onlardan hissə. Çaxtında gəlgətənə. Desə görəsən öləl gedə qiyamət günündə gəlir pax hesab, ya Allahın mükafatları, cəzaları. Hə Allah mən ver. Məhəcd olmuşam. Bir lap yox çəfətə yoxdur ki. Kəsilməsə, de gör nə? Getmişsən həccə, buna görəsə hamısı həcc salırsınlar. Sən sabah saxtığın arağın, geydirmə olmamasının isbatu üçün həccə olmuşam mən, həccəyəm, mənim arağım geydirmə deyildi. Aməncəsən həccə bunun səbəbi yoxdur ki. Əgər insanın fikri, insan fikrini dəqiqləşdirməli edir niyyət əməldən üstündür. Yəni niyyətsiz əməl barlıq. Niyyətin saflığı şərtdir. Yəni bu adam niyyətin təzkiyyə edəsin, niyyətin paçlayıb malı versin. İstər mələbə qazançı olsun, sən e, malın paçlığı. Məki insan mələbə cəhətdən bir şey üçün dərk edir, alır. Məsələn elm. İnsan nə ilə mal alır? Nə də hədəfin sənin? Əl sənin niyyətin. Mən təhsil tələbəyəm, mən də tələbəyəm, belə tələbəsiz bəlkə də. Bəli, keyfiyyət. Allah qəbul etsin niyyətinizin bəli. Nə talan təəllüf kürəcə görə. Nədir məmniyyətim sənin niyyətin ki, mənim ilmim o olsun, gedim ilimsizlərin başını alladım. Mən bu məntəqədə olmuşam təbliğatda, ad çəkmirəm. Burada mən getmişəm təlbə dəvət etmişəm. Getdim, bura qaldım bir neçə gün qaldım. Arasa bir bir ayaxın, bir ayda yazacam. Yaxşı, dəyərli kənd idi həqiqətən də. Bizim gözəl rayonumuzun birin kənd idi. Cəmi çox gözəl insanlar, çox hörmətlidirlər həqiqətən də. Mənə cavan, ruhani təbliğlərdən bildim qədər danışarım. Kənddə imkanı var idi, maddi-mənəvi şü yaxşı idi. Dedilər ki, burada bir, bir neçə şəxs var, onlar bizə hər ay xumus yığırlar. Deyim kimdir olar? Deyilər ki, kimsə falan molla deyə. Deyirəm ki, əvvəllər hər ay xumus olmur xums il dalbi dəfədir. O da ki şərtlərlə imkan yotu verməyəcəksən. Həm də ki o haqqı ona kimdir xums ilxı halı təsir ruhani idi. Bu məşqidin nümayəndəsidir. Daima cəmaatın səvaqlığından və Allaha məhəbbətlərindən o adam istifadəli hər ay hər aya təsəvvürlüsən hər ay xums ilxı 5-10 manat qoçmasına verdi, qalanı qoru cibinə demə də savasızdan su sifət eləməyə. Niyə adam el alır? Baxır ki, həcmi savasızdır. Mən buna qəşəng qanun sovurum. Mənə zəng gəldi, yaxınlarımızdan, əzizlərimizdən. Bu fitr barandakı, məlum mən maşın almışam, dedim sağ ol, qismət. Lap yaxşısını alasan. Dedi ki, mən bunun çıxardım fitrəsini. Dədim, çüyü. Qonusun üçün budda, iləsizən, cərcə, rızqız alıb verimisən. Maşın almasan, ev almasan, o xərci dəxlə yoxdur. Bəli, çox təəssüf. Sən xumus günün əlinə pul varsa, o düşün xumus o da. Höküm vuralıq biz abça bilirsiniz. E, və fitrə çıxmalsansan, 3 man, 5 man. Sən maşını xumsu niyə çıxırsan? Maşını maşına fitə düşmür axı. Mən desəm düşür, o pulu mənə verəcəydi. Dusu mənim gündən pulunuzu verərəm sizə, görüşək. Və sizə verim harladı gedim. Hə yaxşı, verdi, mən ödədim. Amma baxırsan ki, insan İndi biz öz ümidimdə iman zəifli olsa, şeytan insan təzə göstərsə, əlimizdə də həmin insan. Qadan fistəni, maşının maşının 40 minli, 30 lap, dəyər 20 minli maşındır. Onu nağdın asam 5 min, 10 min qatdır cibə qoyacağdım. İmkanı var, bəli. Bax, güclü o insandır ki, əlində imkan ol o onu istifadə eləmir. Əəlləssəm deyici, əgə mənim elmimdən istifadə eləsəm, öz elmimdən gücümdən və elmimdən. Dünyanı əlim altına qoyuram. Amma qarışqanın əlindəki qarışqa aparır öz yuvasına, bağlarına və özü yeməz üçün buda apar, arpa yeməyin aparır. Mən onu əlimi heç onun əlinə almaram. O onun haqqıdır. Nə olsun mən gücüm var. Onun əlinə haqqalmamağa. Vax bu da əsas insan dəyər meyar. Mənisəm ki, hərdəşim məni pul verəcək o adam, çünki mənə inanır. Nə desəm, qayğı hölləcəydi. Bizim ki, hə, o mənə 1000 so 40 almışam. Hə, hə, bu mənə 10000 verməsə verəcək. Çünki Allaha bağlı insana və amma e, dininə belə bizə üçün çox dərinlən, amma mənə soruş. Müncə hə, yox düş bir ona, o bəxtli yoxdur. Deyil. Sən əgər sən fitrənə 3 man, 5 mandan başa Allah qəbul etsən. Baxın belə şeylər var. Baxın sizə ilə müraciət ha, namazdan, orucdan, xumusdan, zəkatdan niyə sizə ilə müraciət? Sizə inanılır. Məbadə orada şəxsi mənfəət olsun. Məbadə orada E, ə vidaj maraq olsun. O olsa heç iş görə bilməyəcənsən sən. Bax xəlifə olmaq, rəhbər olmaq, axund olmaq çox incə məsələdir ha. Mən et şeylə bu işin təsəsim axund başlamaşıyam, icma sədri, məvə nə mələsə işləmişəm bu günə qədər tədris Allah təbriz va təbriqat va çox incə məsələdir ya. Çox incədir həqiqətən də. Qalancan da incədir ki, ədalət və aldanmama. O gün niyyət Allah qəbulsa Səmdə xidmət edirsən, dərslərə, təlbighatlara, bir şey um, ummalıdısan. Allah sə yetirəcək. Mən də az qalma Allah yetirəcək. O niyyətəm eləməyəsən. O niyyətdən eləməsə, Allahı xatırlasan, Allah sə oğta yetirəcək. Mən bu 42 yaşım az qalıb, ölməsə qalsa 2-3 il sonra 30 kişi ilə axı bu işin cəhətinə. Mən bunu tam deyirəm əminliklə. Allah xat olanda işin bəlkəçi olur. Allah sə yetirir. Sətən niyə olur ay kommunal, ay kİtay, ay uşaq, tam rahats. Allah səh xatırlıyıram, sən də getir. Mən çox andı ki, mənim üçün çox rahatsız. Çox belə deyim mən niyə nə rahat olmaqı? Niyə? Elə şey var ki, məsləhət deyil, Allah mənə vermir. Ola sən, deyir, kələmlər qurban. Necə məsləhət? Məsləhət də vermirsən. Və mən əminəm ki, Allah özü ki, daryanın dibində balaca-balaca he bir bunlar balıqlar. Onları rus mən verirsəm, mənimin rusunu verməsən ki. Sözü otmal deyim. Mənnə hərəkət, Allahdan bələkət olmalıdı. Ora Qaspravaca Allah yetirir sənin üçün. Nəyə ki otda ki Allah yetir bizə. Yo bu olmaz. Və də ki rahat olacaq Allah mən ac qaldım. Yo. Allah yetirir. Neçə illi təcrübəm, neçə illi bu tam əminlən deyən əminliklə ki tam rahatsın ins o baxımından ki nə ilə rahat olsun. Nəsə vaxt gedir, çuxaq gedir, hamsı əxlar məvzudur. İstər mənəvi qazan, istər malın paçlığı. Həm mənəvi qazanırsınız, elimdə dedik, niyyətin saf olması, həm də mal məsələsindədir. Kəsskiyə inçafa vermək, paket etmək mənasında. Məsələn, tövbə 103. Hə, AB-yə yaxşı. Onların ayaq xuram. Onların malından zəkat götür bax zəkatın əsasıdır bu. Niyə? Ta onun vasitəsilə oğulları paxtlayıb necə paxtlamaq? İnsan mal ilə paxtlanır, su ilə verilsə, atəşdə. Məsələn ki, hə, o gül kimi. Görünsən otun hərfin təmizis halaq eləyirsən, o belə çətdən yerdə daha da incə həmin gül ağac. Onların məlandan zəkat veritə onun vasəsida onları paxtlayıb Allah sənin mal gətirir ki, sən biləsən kasıb verməsən, sən nə alacaq, ona verəcək. 10-cu səbirib. Sən də o üçün verirsən. Deyirsən, "V, ver. mən sənə 10 qət açırım da. Mən çoxun tarlayla qarışdıdım var ki, xumsun verir. Hər il hər maşın dəyişir. İmcanın çoxalır, əla. Həqiqət sevincə halda bu. Və o maşının qulluq illə cəmaata. Yığır maşından da kasıb vəcə gəməyəcəm, yəllə ki kətləri parlamağa. Gecəcə bir yerdə. Məndə maşın yox heçim. Gedə Zəmbil aparım, qəpəyə deyirəm, kiminsə sevinci olsun məbessu. Yəni Allah onu həqiqətən və indi Allah xatırlır. Ta, eee, onun vasitəsilə onları paşlayıb düzəldəsən bu vaxt onlara dua et ki, sənin duan onların rahatlığına səbəb olub. Bax gözəl, həm də bu ayət təvəssülə aiddir. Deyir, sənin dua etməliyin səbəb ola ki, onlar rahat olsunlar. Peygəmbərün bir daha iltiması dua ilə. Niyə iltiması dua? Yenə sən dua əsmin rahat olacaqsan. Sən mənim mümkün də iman səhətdən, cəhətdən, cəhətdən üçün. Sən mə ki, Peyğəmbə, sən mənə dua elə. Qurandakı Peyğəmbər sən dualə sə olaraq rahat olacaqlar. 19-cu ayə. Biz çox danışdıq mə. 19 və məli əhədin indəhü min ni'mətin tutza